Herkese salam. Edebiyat derslerimize devam edirik. Bugün Süleyman Rüstem'in Tebriz'im şiirini təhlil edəcəyik. Ekranda görürsünüz şiiri. Əvvəlcə şiirin vahidinə baxaq. Şiir vahidi gördük ki, burada bəndlərlə yazılıb. Bənddir. Şiir şəklinə baxsaq. Şiir şəkli beşlikdir. Görür, hər bəndində 5 misra var. Ona görə beşlik şiir şəklində yazılıb. Beşlik şiir şeklinde yazılan 5 misradan ibaret olan bentlerle yazılan şiirler biz bilirik ki muhammes janrıdır. Lakin muhammes aruz vezne yazılır. Hem de muhammesin kafiye kuruluşuna bu uygun değil. Muhammes birinci bentte bütün misralar a. Sonrakiler dördü bir. Beşinci misra ise birinci bentten kafiyelerin. Lakin burada biz bunun şahidi olmuruq. Burada görürük. Evvelde iki misra var. Beyt şeklinde verilen iki misra var. 20. asır şiirinde biz bu hala rast gelirik. Bazı şiirler var ki, onlarda iki misra evvelde verilir ve bir de hemen bu misralar şiirin son bendinin axırıncı, dördüncü, beşinci misrasında tekrar olunur bu misralar. Esas siteler ise 5 misradan ibaret bentler şeklindedir. Ve kafiyeye baksak, bakın birinci bentte koynuna A, boynuna A, toyuna A, gelip gelip kardeşin, sirdaşın B, B. O diğer bendere baksa, çöreğle, çiçeğle, üreğle, Tebrizim, Tebrizim, aman duman. Demek bütün misralarda şahit olacak ki, bütün misralarda kafiyelenme ilk 3 misra öz arasında ve 4. 5. misralar öz arasında kafiyelenip, bu şehrin bu cür kafiyesine biz Şəhriyarın Heydər Babaya Salam, Səməd Vurğunun Azərbaycan şeirlerinde rast gəlirik ve diğer bir sıra şeirlerde de bu hal mövcuddur. Demeli Muhammed diye bilmeyeceği bu sadece beşlik şiir şeklinde yazılmış mükemmel bir eserdi. Baxaq indi şiiri oxuyaq. Baxdıqca hüsnünə doymayır gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Burada Təbrizim, Təbrizim, gözəl Təbrizim. Burada bu misrada işlenen, bu təkrar olunan burada da bədii xitab var. Təbriz şəhərinə xitab edir. Bədii xitab. Eləcə də burada Təbriz deyərkən həm də biz bunu metonimiya kimi də düşünməliyik. Metonimiya kimi. Çünki Təbriz dedikdə Təbrizdə yaşayan əhali Təbrizlər nəzərdə tutulur. Qoymaram yadları girsin qoynuna. İzin ver qolumu salın boynuna. Sənin bayramına, sənin toyuna dili bir, qanı bir, qardaşın gəlib. Dərdinə aşina sirdaşın gəlib. Qoymaram ki, yadlar sənin qoynuna girsin. Yadlar yad adamlar, düşmən, xüsusən farslar nəzərdə tutub, yəqin ki, Süleyman Rüstəm. İzin ver qolumu salım boynuna. İzin ver qolumu sənin boynuna salım. Qucaqlamaq istəyir şair Təbrizi. Burada əlbəttə ki, mübaliğə var. Çünki şairin qollarını Təbrizin boynuna dolaması mümkün deyil. Sənin bayramına, sənin toyuna, Təbrizlilərin bayramı, Təbrizlərin toyu nəzərdə tutulur. Dili bir, qanı bir, qardaşın gəlib. Dili bir, qanı bir, qardaş eyni dildən olan, eyni qandan olan dedikdə də burada şair, yəni Azərbaycanlı olduğunu, Türk olduğunu, Azərbaycanlı olduğunu diqqətə çatdırır. Təbriz şəhərinin Azərbaycanın bir parçası olduğunu bildirmək istəyir. Dərdinə aşina sırdaşın gəlib, sənin dərdlərinə dərman olan qardaşın, sirdaşın gəlib, sirdaş bilirik, ürək dostu deməkdir, sir dostu, sirini verilən dost deməkdir. İnversiyalar var bu şehirde. Sonra sən çıxdın qarşıma duzla, çörəklə, bağından dərdiyin güllə, çiçəklə. İkiyə bölünməz saf bir ürəklə, Təbrizim, Təbrizim, aman Təbrizim, yox olsun başından duman Təbrizim. Sən qarşıma duzla, çörəklə çıxdın. Qarşıma çıxmaq Təbrizin duzla çörək də qarşısına çıxması da metonimiyadır. Çünki Təbriz yox, Təbrizlilər nəzərdə tutulur. Bağından dərdiyin güllə çiçəklə, bağından dərdiyi güllər çiçəklərlə Təbrizin bağından dərilən Təbrizə müraciətini deyilir. Burada metafor var. İkiyə bölünməz saf bir ürəklə. Burada epitet var. Saf ürək dedikdə epitet var. Təbrizim, Təbrizim, aman Təbrizim. Burada təkrir var. Yox olsun başından duman Təbrizim. Burada da məcazilik var. Başından duman yox olsun deyərkən şair nəyi nəzərdə tutur? Duman məcazi mənada dumandır. Yəni pis günləri, düşmənləri bunları nəzərdə tutur.
ad dəyişmədir. Burada da metonimya vardır. Qədrini ayrılıq çəkənlər bilər. Hicrində göz yaş tökənlər bilər. Ömrünə qaranlıq çökənlər bilər. Bağından gül çiçək dərdim, Təbrizim. Yenə təzələndi dərdim, Təbrizim. Sənin qədrini Təbrizə müraciət de burada da bədii xitabla ki, sənin qədrini səndən ayrılıq çəkənlər bilər. Ayrılıq çəkmək frazoloji kimi götürə bilərik. Ona görə burada bir şey axtarmayacağıq. Hicrində göz yaş tökənlər bilir. Sənin ayrılığından ağlayanlar, göz yaş tökənlər bilir. Burada ayrılıq çəkənlər, göz yaş tökənlərdə de müəllif özünü şimaldakı Azərbaycanlıların nəzərdə tutur. Ad dəyişmədən ona görə burada metonimya olacaq. Ömrünə qaranlıq çökənlər bilər. Ömrünə qaranlıq çökənlər de dedikdə de şair yenə özünü ayrı düşənləri nəzərdə tutur. Burada da metonimya var. Bağından gül çiçək dərdim, Təbrizim. Təbrizim, mən sənin bağından gül çiçək dərdim. Yenə təzələndi dərdim, Təbrizim. Dərdimin təzələnməyi, şair dərdinin təzələnməyi deyir. Burada da dərd təzələnə bilmir. Məcazilik var burada. Ona görə burada da metafordan istifadə edilmişdir. Devam eləyək. Nə qəşəngdir yol boyunca söyütlər. Söyütlərin kölgəsində igidlər, babalardan dinləyirlər öyütlər. Coşur damarlarda qanı, Təbrizim. Yoxdur bu mərdlərin sanı, Təbrizim. Nə qəşəngdir yol boyunca söyütlər. Yol boyunca Təbriz şəhərin küçələrində yol boyunca söyütlər düzülüb və şair bunun nə qədər gözəl olduğunu söyləyir. Burada inversiya var. Söyütlərin kölgəsində igidlər, babalardan dinləyirlər öyütlər. Həmin söyüd ağacının kölgələrində igid oğullar, gənc oğlanlar oturublar və onlar babalardan öyüd nəsihət dinləyirlər. Babalar onlara öyüdlər verir, öyüd nəsihət verir. İgidlər də bunu dinləyirlər. Coşur damarlarda qanı, Təbrizim. Həmin igidlər babalardan öyüd dinlədikcə onların damarlarında qan coşur. Damardan qanın coşması metafordur. Yoxdur bu mərdlərin sanı, Təbrizim. Bu mərdlər, igidlər, hansı ki babalardan öyüd nəsihət dinləyirlər, onlar çoxdular, sayı hesabı yoxdur Təbrizə müraciət. Burada da mərdlərin sayı hesabı yoxdur, çoxdur deyil, mübaliğədən istifadə edirik burada. Burada elə damarlarda qanın coşmasında da mübaliğə vardır. Və Təbrizim, Təbrizim sözləri de aydın məsələdir ki, yeni metonimiyadır. Ağlasan, ağlaram. Gülsən, gülərəm. Yaşasan, yaşaram. Ölsən, ölərəm. Varımı səninlə yarı bölərəm. Gəl bir də üzündən öpüm, Təbrizim. Başına gül çiçək səpim, Təbrizim. Əgər sən ağlasan, mən də ağlayaram. Sən gülsən, mən də gülərəm. Təbrizləri nəzərdə tutur. Burada güclü təzad var. Ağlamaq, gülmək sözündə. Yaşasan, yaşaram. Ölsən, ölərəm. Sən yaşayırsansa mən də yaşayıram, sən olsa mən də ölərəm. Burada da güclü təzaddan istifadə olunub. Varımı səninlə yarı bölərəm. Varım dövlət nə varsa onu səninlə bölməyə hazıram. Şair deyir, varımı səninlə yarı bölərəm. Mübaliğə var burada. Gəl bir də üzündən öpüm, Təbrizim. Təbrizin üzündən öpmək Təbrizlilər nəzərdə tutulur, metonimiyadır. Başına gül çiçək səpim, Təbrizim. Burada da mübaliğə vardır. Çünki başına həm metonimiya var, həm də mübaliğə var. Təbrizin başına gül çiçək səpmək mübaliğədir. Nədir o mənalı dərin baxışlar? Nədir gözlərindən yağan yağışlar? Nədir qəlbindəki payızlar, qışlar? Yetim tək boynunu burma, Təbrizim. Məlul-məlul baxıb durma, Təbrizim. Nədir o mənalı dərin baxışlar? Burada üç misranın hər üçündə bədii sualdan istifadə olunub. Mənalı baxış, dərin baxış, burada epitet var. Nədir gözlərindən yağan yağışlar? Gözlərindən yağan yağışlar göz yaşı nəzərdə tutulub. Burada metonimiya var, ad dəyişmədir. Yağışın gözdən yağmağı, həm də metafor var burada. Çünki gözdən yağışın yağmağı buluddan yağan yağışla köçürülüb, üzərinə köçürülüb. Nədir qəlbindəki payızlar, qışlar, ürəyindəki bu payız, qış, nə deməkdir payızlar, qışlar? Yəni payız, qış deyəndə dərdlər, vərəmlər onu nəzərdə tutur ki, sən qəlbində olan bu payızlar, qışlar nədir?
Yetim tək boynunu burma Təbrizim. Yetim tək boynunu burmaq burada təşbeh var. Yetimə bənzədilir Təbrizi. Təbrizim həm burada da həm bədii xitab, həm də ümumiyyətlə bütün Təbrizlərin bədii xitabdır. Həm bədii xitab var, həm də metonimiya var. Çünki bu həm də ad dəyişmə kimi işlənir. Məlul, baxıb durma Təbrizim. Məlul, baxıb durma Təbrizim. Təbrizin baxmağı, məlul, baxıb durması. Burada da metafor var. Çünki Təbriz baxa bilmir. Həm də məlul, baxıb. Həm də Təbrizin dedikdə burada həm də metonimiya var. Metonimiya, metafor var. Sənin çiçəyinə, gülünə qurban. Mənə qardaş deyən dilinə qurban. Vətəninə qurban, elinə qurban. Baxdıqca hüsnünə doymuyor gözüm. Təbrizim, gözəl Təbrizim. Mən deyir, sənin çiçəyinə, gülünə qurban olarım. Təbrizdə özünü, şair özünü Təbrizə qurban eləyir. Hər çiçəyinə, hər gülünə qurban eləyir. Mübaliğə var burada. Mənə qardaş deyən dilinə qurban. Şairə qardaş deyir, yerli adamlar. Mənə deyir, qardaş deyən dil. O dilə deyir, mən qurban olaram. Vətəninə qurban, elinə qurban. Özünü Təbrizə, onun vətəninə, onun elinə qurban eləyir şair. Burada həm də qurbanam və ya qurban olaram mənasında. Burada həm də elipsis var. Çünki ixtisar olunur. Qəsdən ixtisasdır bu. İxtisardır. Baxdıqca hüsnünə doymuyor gözüm. Təbrizim, gözəl Təbrizim. Sənin bu gözəl camalına, gözəl hüsnünə baxdıqca gözlərim doymur. Təbrizim, gözəl Təbrizim. Burada da təkrir var. Təkrirdən istifadə olunub və son iki misra gördük ki, əvvəllərə təkrar olunub. Bir şeirin ilk bəndində bu təkrar olunub. İndi baxaq biz burada qafiyə sisteminə baxaq şeirdə. Görək, şeirin qafiyə sistemini demişdik. Amma görək, yəni hərflərlə onun müəyyənləşdirmişdi ki, qafiyə quruluşu necədir. İndi baxaq daxili bölgüsünə və misralardakı qafiyələrin zəngin və ya yoxsul qafiyə olmasına da bir nəzər salaq. On bir hecalı şeirdir. Baxaq da bölgüsünə baxaq. Baxdıqca hüsnünə doymayır gözüm. Təbrizim, aman Təbrizim. 6 üstəgəl 5 şəklində bölgüdür. Qoymaram yadları girsin qoynuna. İzin ver qolumu salın boynuna. Sənin bayramına, sənin toyuna. Dili bir, qanı bir, qardaşın gəlib, dərdinə aşina, sirdaşın gəlib. Bütün misralarda 6 üstəgəl 5 birinci bənd. Sən çıxdın qarşıma duzla çörəklə. Bağından dərdiyin güllə çiçəklə. İkiyə bölünməz saf bir ürəklə. Təbrizim, aman Təbrizim. Yox olsun başından duman Təbrizim. Burada da bütün misralarda bölgü 6 üstəgəl 5 şəklindədir. Burada indi biz deməli qafiyələrə də baxaq. Qoynuna, boynuna, toyuna. Oyuna. Zəngin qafiyələr də bunlar. Demək, birinci bəndin ilk üç misrasındakı qafiyə zəngin qafiyədir. Gəlib, qardaşın, sirdaşın. Deməli, burada qardaşın, sirdaşın burada da zəngin qafiyə var. Çörəklə, çiçəklə, ürəklə. Aman, duman zəngin qafiyələrdir hər biri. Və sonraki şeirin sonraki daxili bölgünün sonrakilərə baxaq. Qədrini ayrılıq çəkənlər bilir. Hicrində göz yaşı tökənlər bilər. Ömrünə qaranlıq çökənlər bilər. Bağından gül çiçək, dərdim Təbrizim. Yenə təzələndi, dərdim Təbrizim. Nə qəşəngdir yol 1, 2, 3, 4, 5, 6, 7. Nə qəşəngdir yol boyunca söyütlər. Söyütlərin kölgəsində igidlər. Babalardan dinləyirlər öyütlər. Coşur damarlarda qanı Təbrizim. Yoxdur bu mərdlərin sanı Təbrizim.
Burada bölge artıq dəyişib gördük. İlk 3 misrada 4 üstəgəl 4 üstəgəl 3 şəklində oldu. Son 2 misrada 6 üstəgəl 5 şəklində baxaq. Nə qəşəngdir? Yol boyunca söyütlər. Söyütlərin kölgəsində igidlər. Babalardan dinləyirlər öyütlər. Coşur damarlarda qanı Təbrizim. Yoxdur bu mərdlərin sanı Təbrizim. Ağlasan ağlaram. Gülsən gülərəm. Yaşasan yaşaram. Ölsən ölərəm. Varımı səninlə yarı bölərəm. Gəl bir də üzündən öpüm Təbrizim. Başına gül çiçək. Səpim Təbrizim. Burada da 6 üstə gəl 5 şəklindədir. Nədir o mənalı dərin baxışlar? Nədir gözlərindən yağan yağışlar? Nədir qəlbindəki payızlar, qışlar? Yetim tək boynunu vurma Təbrizim. Məlul məlul baxıb durma Təbrizim. Burada da hər birində 6 üstə gəl 5 şəklindədir. Baxışlar, yağışlar, qışlar zəngin qafiyədir. Gülərəm, ölərəm, bölərəm zəngin qafiyədir. Demək şeirdə zəngin qafiyələrdən və bol-bol istifadə edilib, yoxsul qafiyə az rast gəlir və demək olar ki, daxili bölgü ümumilikdə 6 üstə gəl 5-dir. Sadəcə bəndlərin birində biz bunun bir qədər pozulduğuna rast gəldik. Nəhayət son bəndinə baxaq. Məlul məlul baxıb durma Təbrizim. Sənin çiçəyinə, gülünə qurban. Mənə qardaş deyən dilinə qurban. Vətəninə qurban, elinə qurban. Baxdıqca hüsnünə doymuyor gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Burada da bütün misralarda daxili bölgə alt üstə gəl 5 şəklindədir. Bax, belliklə biz Süleyman Rüstəmin Təbrizim şeirinin ümumi qaydalarına fikir verdik. Şeirin məzmun artıq aydındır. Mövzusu daha doğrusu artıq aydındır. Birlik Təbriz şəhərinin tərənnümünə həsr olunub. Əsas burada tərənnüm var, təsvir var. Niyə tərənnüm, niyə təsvir? Çünki görürük ki, şair Təbriz şəhərini tərənnüm edib, onu tərifləyib, onun bir də təsvirdən istifadə olunub. Təsvir də şair özünün duyğularını təsvirinə yer verib. Və ideya, şeirin ideyası ikiyə bölünmüş Azərbaycan vətən həsrəti belə deyə bilərik və Azərbaycanın birliyi ideyasını şair irəli sürür. Hələlik bu qədər.